Negativ düşüncələrin aşırı olması bəlli məsələdir ki, həyatımıza birbaşa əks təsir göstərir. Gündəlik həyatımıza, əhval-ruhiyyəmizə, münasibətlərimizə, işimizə, gücümüzə. İşimiz, gücümüz axsayır, biz sonraya saxlayırıq. Bir gün sonraya, 5 gün sonraya keyfiyyətli o cür görülmür o iş. Yəni ki, sən bu işi görəndə belə artıq belə hələ bir özünü məcbur eləyirsən, çətinliklə eləyirsən. Çünki neqativ düşüncələr o qədər sənə təzyiq göstərir ki, hələ bir belə presləyirlər də səni bu düşüncələr. Sizin gündəlik həyatınıza az da olsa 2-3 dənə hər gün sevdiyiniz nəyisə daxil etmək. Heç olmasa 2 hadisə. Yəni burada istər-istəməz siz pozitiv, yəni artıq siz bunu planlaşdıranda bu pozitiv bir hadisədir axı baş verəcək sabah. Artıq bunu planlayanda sizə gülümsəmə gəlir özünüzə. Artıq bunu planlayanda o pozitiv duyğular başlayır yaranmağa. Və siz sabahsı günə artıq hazırlaşanda, eləyəndə bunları vəssalam, o neqativ duyğular azalır deyə, neqativ düşüncələr də istər-istəməz bununla yanaşı başlayacaq azalmağa. Yəni siz baxsaz bu insanlar ki, kimin həyatında, kimdə ki neqativ düşüncələr aşırı çoxdur, onların həyatında həqiqətən də pozitiv hadisələr azdır. Və neqativ düşüncə dediyim kimi əhval-ruhiyyəni bərbad vəziyyətə salır da. Bərbad əhval-ruhiyyədə olan insanın həyatının keyfiyyəti necə olacaq? Belə donmuş, iflic vəziyyətində faktiki olaraq olur, düzdür? Və demək ki, aşırı olanda biz bunu azaltmağı bacarmalıyıq. Bunu da bacarmaq üçün demək ki, pozitiv hadisələri gündəlik həyatımıza gətirməyə başlamalıyıq, çoxaltmağa başlamalıyıq. Yəni bunu süni şəkildə özümüzü belə yadımıza salaraq biz nələri sevirik, nələri bəyənirik, hansı insanlarla vaxt keçirməyə, məsələn, illərdir tutalım hansısa rəfiqəm var, onunla bizim çoxdandır görüşümüz olmayıb, danışmamışıq, oturmamışıq. Halbuki biz çox gözəl bir-birimizə enerji ötürürdük, gözəl dəstək olurduq. Məsələn, sonra tutalım bu bir kişi xeylağıdırsa da, məsələn, deyir ki, mən çoxdandır, məsələn, maşınımı dəyişmək istəyirəm, amma hələ özümə laqeyd yanaşıram, istədiyim bunu bir şeydir, çox istəyirəm bunu, amma hələm etmirəm. Məsəl üçün, bunu hal-hazırda edə bilər, amma ki, deyir ki, əşi, çox vacib də deyil, olmasa da olar. Yəni ki, indi bu biraz mühüm, illərdir görmədiyin rəfiqə, çoxdandır dəyişmək istədiyin maşın və yaxud da tutalım, bu qadındırsa da, məsəl üçün gülləri çox sevir. Hələ gözləyir ki, ona kimsə, yoldaşıdır, evladıdır, nə bilim, kolleqalardır, kimsə, yəni ki, hansısa bir bəhanə ilə kimsə ona gül bağışlasın, tutalım, Məsələn, qadın çox gülü sevirsə, özü üçün, məsələn, xrizantemadır, qızıl güldür, qladiolusdur, hərəsindən bir dənə, 2 dənə, 3 dənə belə alır, vazasına qoyur özü üçün. Yəni, toxumağı sevirdisə, illər öncə bunu edirdi, indi etmir. Şəkil, rəsm çəkməyi deyil. Çox olur ki, pasiyentlər deyir ki, ayda mən əvvəllər çox sevirdim, rəsm çəkirdim. Biri boya ilə deyir, çəkirdim, biri deyir, adi hələ karandaşlarla, məsələn, rəngli. Yəni, hərəmiz nəyi seviriksə, biridir ki, ayda mən illərdir artıq heç dəniz kənarında gəzməmişəm, çox sevirəm, bunu eləmirəm. Sonra nə? Tutalım, mən hələ illərdir ancaq ailəm nə sevirsə, hansı yeməkləri sevirsə, ancaq onları hazırlayıram. Yəni, bu insan özünü arxa plana atır da uzun illərdir, məsələn. Yəni, kənardan kimsə gəlib etmir bizim həyatımıza gözəlliklər qatması. Yəni ki, bu çox-çox nadir hallarda ola bilər də, düzdürmü? Yəni, əsasən pozitiv, yəni negativi sənin düşüncələr burada. Sənin düşüncələrindir də, negativ düşüncələrin sənin bezdiriblər, yorublar, həyatını iflic vəziyyətə salıblar. Narazısan, məmnun deyilsən. Yəni, bu sənlə bağlıdırsa, bunu elə sən aradan qaldıra bilsən, ən tez sən bunu aradan qaldıra bilərsən, ən tez sən təsir göstərə bilərsən. Yəni, buna təsir göstərə biləcək ən böyük güc səndədir. Məsələn də, yenə də hələ tutalım kişilər deyir ki,
Əvvəllər mən çox futbolu sevirdim, tez-tez gedirdik dostlarımla, elə belə də belə, yəni həvəskar kimi oynayırdıq. Yəni ondan sonra getib hardasa oturub məsələn çay içirdik. Ay da mən bunu çoxdandır eləmirəm. Sonra məsəl üçün mən balıq tuturdum əvvəllər və yaxud bu mənim arzum, palatka qururları meşədə məsələn. Arzum olub gedim qurum, mən bunu heç vaxt eləməmişəm. Yəni ki, bunu ildə bir neçə dəfə etmiş olsa insan, artıq onun belə bilirsiniz necə gözəl belə xatirəsi vardı. Həmən qışda getmişdim, nə bilim filan yerdə, filan insanlarla, filan qrupla belə bir gözəl vaxt keçirdik. Oradakı şəkillər, oradakı çəkilən videolar, baxır, paylaşır, danışır, təəssüratları ilə bölüşür, kimlərəsə bununla bağlı məsləhətlər verir. Artıq indi burada bir təcrübə yığıb da, düzdürmü, bu gəzinti ilə bağlı. Yəni həm gec-gec eləyə biləcəyiniz nələrsə də daxil yavaş-yavaş edə bilərsiniz həyatınıza və yaxud tez-tez edə biləcəyiniz nələrsə. Yenə faktiki olaraq həyatına rəng gətirirsən də, rənglər qatırsan. Həyatın əsasən bu sənin neqativ düşüncələri hansı rənglə biz müqayisə edə bilərik? Hansı rəngi oxşayır? Tünd. Qara rəngi oxşayır, hə? Qara rəngə sən biraz başlayırsan başqa rənglər qatmağa. Başqa rənglər qatdıqca görürsən ki, sənin əhval-ruhiyyən də dəyişməyə başlayır. Məsəl üçün, tünd rəng nədir, qara rəng nədir, hələ bil gecədir də. Gecə nədir? Gecə elə bil insan yarı ölü kimi bir şeydir də, yatırsan sən, düzdürmü? Yəni, iflic olmaq kimidir də yenə də bu. Yəni qaranlıq faktiki olaraq, neqativ düşüncələrin çoxluğu qaranlığı hələ bil yaradır. Yəni qaranlıqda olan insan elə bil başlayır pozitiv hadisələrlə yavaş-yavaş aydınlığa çıxmağa, işığa doğru gedir. Və o işığı həyatına sən gətirə bilirsən sonuçda. Ən çox qaranlığı həyatını insanın yenə insan özü gətirir. Ən böyük aydınlığı da, işığı, günəşi yenə insan özü gətirir. Yəni başqasının gətirdiyi günəşə sən arxalana bilməzsən. Çünki bu başqa bir insan gətirib. Başqasının gətirdiyi işıq da, aydınlanma da gözəldir. O da sənin həyatına rəng qatır, əlbəttə ki. Amma sənin özünün daim qatdığı, sən bunu axı daimi edə bilərsən, amma bir başqasından daimi o işığı sən gözləyə bilməzsən. Yəni ixtiyarımız da yoxdur. Biz kimdənsə daimi işıqlı bir həyat gözləyib, bizim həyatımıza, yolumuza daim işıq salsın, daim. Onun özünə o işıq lazımdır, düzdürmü? Zaman özünə lazım olur insanın. Yəni hər insanda o cür. Biz belə bir varlıqlarıq ki, yəni Allah elə yaradıb ki, bu zehni bizə yenə də deyirəm, mükəmməl bir mexanizmdir əslində. Sadəcə bu mükəmməl mexanizmə heç olmasa mükəmməl olmasa da, amma heç olmasa 70% özümüz üçün çalışdırmaq. Yəni biz elə bilirik ki, biz öz düşüncələrimizi idarə etmək mümkün deyil. Düşüncələri idarə etmək mümkündür. Həyat tərzini dəyişdirdikcə, həyat tərzinə sən rəngləri qatdıqca, istər-istəməz sən qaranlıqdan yavaş-yavaş çıxmış olursan. Yəni hələ bil əslində sənin əlinin altında olub hər zaman bu boyalarda, fərqli rənglərdə boyaların. Sadəcə sən elə bil o qədər baxmamısan o boyalara tərəf. O qədər gözlü yummusan, o qədər başqalarından sən həyatına o rəngi qatmağı gözləmisən ki, unutmusan. Sən özünün əlinin altında bu boyalardan o qədərdir ki, o qədər çoxdur ki. Sadəcə bizdə bizim hər birimizin psixikasının uşaq tərəfi var da, gözlənti içində olmağımız var. Yəni insanda yetkinlik az olduğu halda, yetkinliyi azdır da, hər zaman özündən daha biraz güclü, daha biraz
daha biraz güclü, daha biraz müdrik, daha biraz pozitiv, daha biraz bizdən fərqli olan insanlardan gözləyirik ki, haçansa kimsə gəlib edəcək buna, haçansa kimsə bu rəngləri həyatıma qatacaq. Amma bu haçansa, yəni ki, heç vaxt gəlib çıxmaya bilər də. Yəni əksər hallarda da yəni çıxmır. Sən özün öz həyatına rəng qatdıqca o cür, yəni o cür də insanlar yavaş-yavaş ətrafında çoxalır, hansıların ki, elə həyatında da müxtəlif rənglər var. Yəni həqiqi mənada baxsaz, sonuncu dəfə nə vaxt təşkil etmisiniz pozitiv, sizin könlünüzü, məhz sizin könlünüzü xoş edən bir hadisəni, sizin könlünüzü xoş edən bir tədbir, bir yığıncaq. Yəni sonuncu dəfə nə vaxt bu olub? Yəni o insan ki, kim hər zaman uzun müddətdə aşırı çox neqativ düşüncələr içindədir. Yəni burada əlbəttə ki, ola bilər ki, yəni ehtimal yüksəkdir ki, yenə də çözülməyən müxtəlif orada uzun müddətdə sürən şəxsiyyətlər arası problemlər var. Və yaxud İnsanın özünün daxilində müəyyən konfliktlər var. Yəni uzun müddətdir nə iləsə bağlı qərarsızdır. Heç cür qərar verə bilmir. Qərarsızlıq da insanı gətirir, çıxarır neqativ düşüncələrin çoxluğuna. Qərarsızlığı, müəyyən bəlirsizliklərdən qorxmağı. Yəni filan şey görəsən necə olacaq, belə yoxsa elə. Yəni filan şey mənim başıma gələ bilər, gələ bilməz. Yəni burada qəbullanma yoxdur ki, yəni həyat mürəkkəbdir, dünya mürəkkəbdir, fərqli hadisələr baş verir, mənim kontrolumda olmayan nələrsə olur. Yəni həyatda hər şey hər zaman bəlirli deyil də, dəqiq deyil. Bizə bunu heç kəs bunun qarantiyasını vermir bizə. Və bu qarantiya ala bilməməyi də, yəni qəbul etmək ki, yoxdur. Yəni bəlirsizlik özü də həyatın bir hissəsidir. Bəlirsizlik özü də yəni ki, bizim dünyamızın, bizim həyatımızın əslində bir parçasıdır. Ümumiyyətlə, neqativ düşüncələrin də elə kökündə duran odur ki, yəni fərqi yoxdur, neqativ düşüncələr bu, kimləsə bağlı məyusluqdursa. Yəni əsasən burada hələ frustrasiyadır. Frustrasiya məyusluq deməkdir. Yəni gözləntivə uyğun baş vermir nələrsə, gözləntinlə uyğun gəlmir nələrsə. Məsələn ki, sən gözləyirsən ki, sənin tutalım ki, ad gününü hansısa rəfiqən necəsə oldu, unutdu. Sən gözləmirdin buna, necə oldu, unutdu. Və bu frustrasiyadır da, bu frustrasiyadır. Bunu sən qəbul edə bilmirsən. Bu məyusluqdur. Necə oldu, belə oldu? Nədən axı? Yəni tutalım ya da ki, ya da bir ömür sən düşünürsən ki, nədən, ya da məsələn bir ömür boyu düşünürsən ki, nədən mənim valideynim, tutalım atam, o biri evladlara qarşı başqa cür idi, o biri evladlarına qarşı daha fərqli idi, daha yumşaq idi, mənə qarşı daha tələbkar idi və yaxud mənə qarşı alçaldıcı sözlər işlədirdi, onlara qarşı yox. Yəni ki, mənim ailənin belə o qara qoyunu kimi bəlirləmişdilər. Yəni illər ötüb, çox illər ötüb, amma insan bunun təsirinin altındadır. Təsirin altındadır və bu məyusluq hissi ilə elə yaşayır və bu məyusluq hissi neqativ düşüncələri də çoxaldır həyatında. Və bu nədir? Qəbullana bilməmək ki, valideynim ola bilər bir növ narsist bir insan idi. Valideynimdə xarakterində müəyyən qədər patologiyalar var idi. Sadəcə qəbul etmək ki, mənim şəxsiyyətimlə bağlı bir şey deyil idi. O, onun şəxsiyyəti ilə bağlı idi. O, onun xarakteri ilə bağlı bir şey idi. Onun bu cür rəftarı, yanaşması. Yəni, neqativ düşüncələr ümumiyyətlə həyatda nələrisə qəbul etməmək ilə əslində elə bağlıdır. Və qəbul etməmək, narazı qalmaq dünyadan, həyatından, özündən,
kimlərdənsə, bu sonuçda nəyə gətirir, çıxarır? Yəni sən bir insan kimi, şəxsiyyət kimi həm nə dolu-dolu yaşaya bilirsən, nə inkişaf edə bilirsən. Bax, məhz əvvəldə dediyim kimi, yəni iflic vəziyyətə gətirir, çıxarır insanın həyatını. Və məyusluq hissi məhz insanda kimlə, nə ilə bağlıdırsa, yəni ora bir nəzər salmaq, ora bir baxmaq, yəni mən buna təsir göstərə bilərəmmi indiki, bugünkü günümdə? Mən buna heç bir təsir göstərə bilmirəmsə, bunu mən idarə edə bilmirəmsə, mən sadəcə bunu qabullanmaq qalır. Qəbul etmək və bir kənara qoymaq və həyata davam etmək. Amma əlbəttə dediyim kimi həyata cürəbəcür rəngləri qata-qata, fərqlilik gətirə-gətirə, maraq. Yəni onda insan o həyat eşqi çoxalır, onda insanın məmnunluq da yaranır, razı olmaq da özünlə, həyatınla. Belə görüşərik inşallah yenə də.